Salam, Hüquq İşinin Verilişinin növbəti buraxılışında xoş gördük sizləri. Veriliş Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının maliyyə dəstəyi ilə Leykozlu Uşaqlara Dəstək İctimai Birliyinin icra etdiyi qan xəstəliklərinin qarşısının alınması üçün ictimai marifləndirmə layihəsi çərçivəsində hazırlanıb. Verilişimizin qonağı Leykozlu Uşaqlara Dəstək İctimai Birliyinin sədr müavini Emin Nəbili və Qan Donorları Assosiasiyasının sədri Fuad Əskərovdur. Hoş gəlmişsiniz, ikiniz. Bu dəfəki verilişimizdə biz qeyd etdiyimiz kimi qan xəstəliklərinin qarşısının alınması üçün hansı tədbirlər görülməlidir? Hazırda bu sahədə respublikamızda vəziyyət necədir? Bunu müzakirə edəcəyik. Ümumiyyətlə, siz bir layihə icra etdiniz və bu layihə çərçivəsində öncə öyrənmək istəyirdik hansı işlər görüldü və hansı vəziyyəti müşahidə etmişsiniz? İlk öncə belə bir mövzu müzakirə etmək üçün şərait yaratdığınıza görə təşəkkür eləmək istəyirdimsə, layihə barədə məlumat verməzdən öncə qan xəstəlikləri barədə bir iki kəlmə deyim ki, hamımızın bildiyi kimi insan orqanizminin 6-7%-ni qan təşkil edir ki, bu qan insan üçün nə qədər önəmli həyati vacib funksiya daşısa da, bəzi xəstəliklərin daşınmasında insan orqanizmində xüsusi rol oynayır. Bu xəstəliklər hansılardır? Qan xəstəlikləri dedikdə, bura anemiya və qan azlığı xəstəliyi qeyd edim ki, anemiya insanda hemoqlobin və eritrositlərin miqdarının azalması nəticəsində əmələ gəlir. Bu xəstəliklər hansılardır? Hemofiliya, talasemiya, leykozu kimi xəstəliklər vardır ki, tibb elmi nə qədər inkişaf etsə də, bu xəstəliklərin müalicəsi müayinəsində müəyyən çətinliklər hələ də qalmaqdadır. Bu xəstəliklərdən müalicəsi çox çətin bir proses nəticəsində əmələ gəlir. Yəni ki, sağalma, qan xəstəliklərinin yaranma səbəbləri müxtəlif olur. Qan xəstəlikləri kimyəvi faktorlar təsir edə bilər. Düzdür, konkret olaraq bunun yaranma səbəbləri bəlli olmadığına görə bu xəstəliklərdən müalicəsi də çətindir. Konkret layihəmizə gəldikdə isə onu deyə bilərəm ki, bu layihə 4 ay əvvəl icrasına başladıq və nəzərdə tutulmuşdu ki, rayonlara ezamiyyələrimiz olacaqdı, bu kilit çap etməli idik və mətbuatda marifləndirici xarakterli yazılarımız olmalı idi. Bu 4 ay müddətində demək olar ki, biz işlərimizin hamısını yerinə yetirdik və uğurla da yerinə yetirdik, deyə bilərəm. İlk olaraq biz bu kilit çap elədik. Qan ver, bir həyatı xilas et adlı bu kiletimiz çap olundu ki, bu kiletdə biz qan xəstəlikləri barədə qısa məlumatı yerləşdirdik. Donorluq və ən vacib olan, bu xəstəliklərə vacib olan, yəni ki, donorluq barədə geniş məlumat orada oldu, geniş məlumat yazılıb və bu xəstəliklərin yayılmasının qarşısını almaq üçün nigaha girən cütçüklərin tibbi müayinəsi barədə də məlumatlar yerləşdirdi. Bundan əlavə, həmin bu kiletdə bizim Mərkəzi Qan Bankının regional bölmələri barədə onların yerləşdiyi ünvanlar, ərazilər göstərildi. Yəni ki, artıq hər hansı bir şəxs qan vermək üçün paytaxta gəlməsinə ehtiyac yoxdur. Regionlar yerləşən 8 bölmə vardır ki, həmin bölməyə müraciət edib oradan, yəni ki, müəyyən müayinəsi, müalicəsi və ya qan vermək istədikdə ora müraciət edə bilər. Geri gəlmişəm, Emin müəllim, o regional bölmələrdəki vəziyyət paytaxtla müqayisə edəndə xidmət, keyfiyyət eynidirmi, yoxsa hər hansı çatışmamazlıqlar var? Əvvəlki illərə baxdıqda, yəni ki, bir neçə il əvvələ nəzər yetirdikdə, demək olar ki, regionlarda kifayət qədər tibbi müəssisələr tikilib istifadəyə verilmişdir ki, onlar da ən müasir, ən son müasir avadanlıqlara təchiz olunub. Bizim elə bu səfərlərimiz oldu, Masallı, Naftalan və Şəkiyə səfər etdik. Qeyd edim ki, Şəkidə də orada regional bölmə yerləşir, Mərkəzi Qan Bankının regional bölməsi yerləşdirilir. Bizim orada səfərimiz oldu, ezamiyyəmiz oldu. Orada tibb heyəti ilə görüşdük. Mərkəzin, bölmənin müdürü Qorxmaz həkimlə görüşdük, bizə ətraflı izahat verdi, oradakı şəraitlə tanış olduq. Hətta orada biz olduqda xəstələrin qan köçürməsi proseduru vardı, onunla da tanış olduq. Çox yüksək səviyyədə, səviyyədədir. Regionlar demək olar ki, paytaxtla düzdür, o dərəcə deməzdim ki, müqayisə olunmaz, amma ki, var, hər cür şərait qurulub orada. Fuad bəy,
Sizdən soruşmaq istəyirik. Respublikamızda qan donorluğu ilə bağlı vəziyyətin əvvəlki illərə nisbətən bir qədər yaxşılaşdığı bildirilir və rəsmi əldə etdiyimiz məlumatlara görə artıq istənilən şəxs ehtiyac olduğu təqdirdə qan bankı və onun bölmələrinə müraciət edərək rahat şəkildə qan ala bilər. Siz bu vəziyyəti uzun illərdir müşahidə edirsiniz. Hansı irəliləyişlər əldə olunub və bugünkü problemlərimiz nədən ibarətdir bu sahədə? Təşəkkür edirəm. Çox önəmli bir sual verdiniz. İlk öncə qeyd eləmək istəyirəm ki, insanların düşüncəsində sanki bir çevriliş olub müsbətə doğru və insanlar düşüncəsində qan xəstəlikləri və qan xəstəliklərinə əziyyət çəkən insanlara dəstək prinsipini dəyişiblər. Bu, çox asan bir çevriliş deyildi. Bu, çox çətinliklə oldu. İnsanlar daim maariflənməyə ehtiyacı olduğundan və maariflənmənin də bir o qədər bəsil və rahat üslubu olmadığından bu çətinliklə oldu. Lakin illər ərzində cəmiyyətimizin müəyyən bir hissəsində artıq bir fikir formalaşdıra bildi ki, qan xəstəlikləri var, biz bunu qəbul eləməliyik ki, cəmiyyətimizdə bu insanlar yaşayır və bu insanların ehtiyacı havaya, suya və yaxud da ki, digər tibbi vasitələrə deyil, insan qanınadır. Yəni, bu insanlar insan qanı ilə yaşayırlar və insanların kütləvi olmasa da, mən heç vaxt həmişə deyirəm ki, qana hər zaman ehtiyac var. Kütləvi olmasa da dəvət olunmasında və könüllü təmənnasız qatılmasında böyük irəliləyişlər görürük. Məsələn, bir misal çəkmək istəyirəm ki, illər öncə bir universitetdə qan vermə aksiyası eləyəndə ilk öncə universitetin rektoru gəlib əyləşirdi. Rektordan sonra məcburən müəllim kollektivi gəlib əyləşirdi qan verməyə və sonra tələbə və yaxud da ki, orada çalışanlar. Bu artıq bir növ məcburiyyətdən irəli gələn bir aksiya çevrilir ki, rəhbərliyin qarşısında bir öhdəlik kimi. Lakin indi necədir? İndi universitetdə elan verilir. Həmin elandan önəmli deyil ki, kütləvi şəkildə gəlib qan versinlər. Elanı oxuyan, özündə sağlamlığında məhdudiyyəti görməyən, mənəvi rahat hiss eləyən insanlar gəlib qan vermədə iştirak edirlər. Və biz hər zaman deyirik ki, könüllü və təmənnasız verilən qan ən keyfiyyətli qandır. Çünki qan insanın orqanizmində yalnız bir maye kimi deyil, eyni zamanda onun emosiyalarını daşıyan bir mayedir. Yəni, düşünün ki, insan təbəssümlə, xoşbəxt, xilas etmə amacı ilə yaxınlaşırsa, onun verdiyi qan da çox keyfiyyətli və müsbət olacaq. Bu nöqtəyi nəzərdən çox böyük irəliləyişlər var, lakin o demək deyil ki, qan xəstəlikləri bitir, tükənir. Bilirsiniz ki, bu xəstəlikdən əziyyət çəkən insanlar ayda bir neçə dəfə, bəzən olur ki, dəfələrlə qan vurmağa ehtiyac olur. Bu mütəmadi olmalıdır. Mən deyirəm ki, hər bir vətəndaş əgər onun sağlamlığı icazə verirsə qan verməyə, özündə bir mənəvi borc hiss eləyərək, yəni sadəcə günlərin biri səhər yuxudan durur, gözəl qidalanır və onu kimsə dəvət eləmədən Mərkəzi Qan Bankına gedir. Maşallah, çox gözəl şərait var. Az öncə həm vətəndaş cəmiyyətinin nümayəndəsi müəllim qeyd elədi ki, çox gözəl, səliqəli bir şərait var və çox təhlükəsiz bir mühit yaradılır. O mühitdə qan vermək insan orqanizmi üçün, özü üçün çox böyük fayda əldə edir. Yəni, bu baxımdan bəli irəliləyiş var. Xəstəliklərin müalicəsi ilə bağlı bugün eyni bir mərkəzdə müalicə prosesi həyata keçirilir, yoxsa yenə əvvəlkilərdə olduğu kimi xəstələr tutaq ki, hemofiliya institutuna yollanır, Mərkəzi Qan Bankına gedir, Respublika xəstəxanasına gedir və s. Yəni, bu mərkəzləşdirilmiş bir sistem yaradılıb, yoxsa yenə dağılıb? Bu mərkəzləşdirilmiş, bilirsiniz, qan xəstəliyi ümumi bir addır, lakin orada daxil olan xəstəliklər var. Hemofiliyadır, talasimiyadır, leukemiyadır. Bu xəstəliklərin müalicə metodikası çox fərqlidir. Mən tibb işçisi olmadığıma görə istəmərəm tibbi tərəfdən izah edeyim. Bu Səhiyyə Nazirliyinin üzərinə düşən bir vəzifədir. Lakin təcrübədən və əldə etdiyim biliklərdən deyə bilərəm ki, onların müalicə metodikası çox fərqlidir. Hemofiliyalılar bir başqa vasitələrlə müalicə olunur. Talasimiyalılar bir başqa preparatlarla, leukemiyada ayrı. Lakin onları ümumi bağlayan qan xəstəliyidir. Mən bildiyimə görə hemofiliyalı insanlar Respublika Klinik Xəstəxanada müalicə olunurlar, talasimiyalılar talasimiya mərkəzində. Leukemiya ilə bağlı informasiyam bir o qədər geniş deyil, lakin bildiyimə görə onlar Mərkəzi İnstitutu ilə qan bankından... Siz mütəmadi olaraq o xəstələrlə işləyirsiniz, məhz bu mənada soruşurduq. Əvvəllər onlar narazılıq edirdilər ki, biz müxtəlif yerlərə gedirik, qan almaqda çətinlik çəkirik, başqa sosial güzəşlər olunmur bizə, hansı ki ehtiyac var idi. Yəni, bu mənada soruşurdum ki, bu problemlər bugün də qalır, yoxsa bunları biz artıq keçmişdə qoymuşuq? Mən deyərdim, heç çox problem kökündən həll olunur. Problemlər təbii ki, olur, lakin problemlərin azaldılması istiqamətində, onların bir dar çərçivəyə salınması istiqamətində işlər görülür. Məsələn,
illər öncə talasemiyalı insanın qan almasında və yaxud hemofiliyalı insanda çox böyük məhdudiyyətlər var idi. Lakin bu növ məhdudiyyətlər azaldılıb. Çünki o ünvanı bilir ki, ona qan gələcək mərkəzi qan bankından və yaxud da ki, qan bankının hansısa regional bölməsindən. O bu ünvanı tanıyır. O bu ünvanı tanıyır və əsas bildiyi bir vacib amil var. Ona verilən tibbi vasitələr təmənnasız olacaq. Çünki bu dövlət proqramına daxildir. Dövlət proqramında qan və qandan hazırlanan tibbi vasitələr irsi qan xəstəliklərinə əziyyət çəkən insanlara təmənnasız şəkildə çatdırılmalıdır. Lakin neqativ hallar da olur. Bu neqativ hallar hansısa bölmələrdə ola bilər, bu xəstəxanada da ola bilər. Hansısa bu artıq fərdi bir problemə çevrilir. Burada artıq tibb işçisinin də mövzuya fərdi yanaşması olmalıdır. O anlamalıdır ki, bu insanlar istirab içərisindədir. Onlara sürətli davranmaq lazımdır. Ağrı çəkən hemofiliyalı insana əgər dərman preparatı gecikirsə, o bayıla bilər ağrıdan. O sadəcə bayıla bilər. Və yaxud da ki, talasemiyalı insan zamanında qan vurulmursa, onun bədənində, orqanizmində digər problemlər yaşanır ki, o problemlər də yeni fəsadlar ortaya çıxarır. Və bu tip hallar artıq biraz fərdlərin də, tibb personalının fərdi inkişafından da çox şey asılı görürəm. Lakin qeyd etdiyim kimi, hazırda qan bankının fəaliyyəti, mən düşünürəm ki, irsi qan xəstəliyindən əziyyət çəkən insanları tam təmin edir. Mənim şahidi olduğum bir çox proseslər var ki, mən onu çox müsbət dəyərləndirirəm və o personalın sərf etdiyi əmək də çox yüksək səviyyədədir. Biz özümüz orada olmuşduq elə Fuad bəy. Həmin yəni ki, hematoloji institutunda olduq, mərkəzi qan bankında olduq. Orada şəraiti də gördük, hər cür şərait də vurulub. Tamam, gəlir. Demək olar ki, insanlar könüllü şəkildə gedib orada qan verə bilərlər. Hər cür şərait var. Yəni neqativ hallar ola bilər, amma əvvəlki illərə baxanda artıq bu tək-təkdir. Yəni ki, kütləvi hal daşımır. Dövlət tərəfindən də demək olar ki, hər cür şərait yaradılıb. Elə götürək, Heydər Əliyev fondu tərəfindən təşəbbüs ilə yaranan talasemiya mərkəzini götürək. Onlarla xəstə bu dəqiqə orada müalicə və müayinə olunur. İşim sizin icra etdiyiniz layihənin bir tərəfi də maarifləndirmə ilə bağlı idi təbii ki. Siz eyni zamanda mətbuatda yazılar dərc etdiniz, vurguladığınız kimi buklet çap etmişsiniz. Əhalinin məlumatlıq səviyyəsi necə idi? Yəni, sonradan monitoring etmək mümkün idim ki, bu informasiyalar rahat şəkildə çatır, onların bildiyi informasiyalardır, yoxsa yeni nələrsə var, yeni nələrsə çatdıra bilmirsiniz? Bilirsiniz, məlumatlıq səviyyəsi var, amma deyim ki, yox, 100%-dir, o dərəcədə yoxdur. Çünki müqayisə götürəndə, statistika, əvvəlki illərin statistikasını götürəndə, əvvəllər əhali tutaq ki, haradasa bir qəza olubsa, insan xəsarət alıbsa, qan köçürmək üçün istənilən adam yaxınlaşırdı, onun qanı yoxlanılmadan elə birbaşa köçürülürdü. Yəni ki, bu xəstəlik daşıyıcısı ola bilər və növbəti şəxslərin xəstələnməsinə səbəb olar. Amma indi həmin mərhələ yoxdur demək olar ki, qan yoxlanılmamış, müayinə olunmamış xəstə insanlara köçürülmür. Və biz buklet deyil, bayaq deyil, qeyd etdim ki, bukletimiz çap olmuşdu. Həmin bukletimizi yayarkən paytaxtda ya Ezamiyyədə olduğumuz rayonlarda yayında artıq insanlardan soruşanda bu xəstəlik, onların məlumat var. Düzdür, konkret o dərəcədə məlumat yoxdur ki, bu xəstəlik hansı nəticələr, ağır fəsadlar ola bilər. Müəyyən qədər məlumatları var. Onlardan biz kiçik araşdırmada apardıq, donorluq heç olmasa ömrünüzdə qan vermişsinizmi? Müəyyən qismi xəbəri var, amma ki, qan verməyi məsəl üçün. Amma onlara biz başı salırdıq və qeyd edirdik ki, qan vermək təkcə qan verdiyi şəxsin deyil, onun özü üçün də xeyirlidir. Onun öz orqanizminə xeyirlidir. Onlara başı salırdıq ki, yaşı 18 yaşı tamam olmur. Çəkisi 50 kilogramdan artıq olan insanlar hər bir şəxs il ərzində 3-4 dəfə qan verə bilər. Qan verə bilər. Məlumatlıq var, amma o dərəcədə, deyim ki, yüksək dərəcədə yoxdur. Xəstəlikləri barədə bilirlər, donorluq barədə bilirlər, amma soruşanda ki, qan vermişsiniz, biraz tərəddüd edirlər. Həmin tərəddüd səbəblərə baxanda əvvəllər yüksək idi, amma indi müəyyən aksiyalar keçirilir. İnsanlar orada kütləvi şəkildə iştirak edirlər, qan vermə aksiyalarında iştirak edirlər. Yəni ki, biraz var, amma yenə də ehtiyac var. Maarifləndirmə. Çünki biz mətbuatda bayaq dediyi yazılar çap elədik. 20-yə yaxın mətbuatda yazımız çıxdı. Orada hər bir yazıda ayrı-ayrı qan xəstəliyi barədə məlumatlar, geniş məlumatlar çap olundu. Hematoloji institutun direktoru Zöhrə xanımla müsahibəmiz orada çap olundu. Orada demək olar ki, ətraflı donorluq barədə, xəstəlik barədə geniş məlumatlar verdi.
Fatma bəy, qan donorluğu ilə bağlı kifayət qədər məlumatlıq müşahidə olunurmu? Eyni sualı sizdən də soruşmaq istədim və nə kimi tədbirlər görülməlidir əhalinin bu sahədə məlumatlığının artırılması üçün? Yenə çox maraqlı və həssas bir sual idi. Təşəkkür edirəm. Qeyd etdiyimiz kimi, insanlar daim maariflənməyə ehtiyacı var. Mən dəfələrlə qan verməyə dəvət elədiyim insan tərəfindən uyğunsuz suallarla rastlaşıram. Yəni, insanlar hələ də bilmirlər ki, yəni bu reallıqdır ki, mən bunu biganəlikdən, məsələn, bizim vətəndaşlar çox humanistdir, burada din amili də çox önəm kəsb edir ki, ümumiyyətlə, bizim vətəndaşlar humanist insanlardır. Lakin öz sağlamlığı daxil olmaqla proseslərə biganə yanaşmalar. Və insanlar hələ də sağlam anlamırlar ki, onların qan verməsi, qan verdiyi insandan əlavə onun sağlamlığı üçün əvəzsiz keyfiyyətə və faydaya malikdir. Yəni, bir insan ildə 2 dəfə qan versə, onun qanı 2 dəfə yenilənirsə, bu, orqanizm üçün çox böyük dəstək funksiyası daşıyır. Eyni, o insan ildə 2 dəfə qan verirsə, 2 dəfə onun qanı müayinədən keçirsə, özü də haqqında bilmədiyi xəstəliklərin üzə çıxmasına səbəb ola bilərsə, yenə də müsbət təsiri və bütün bu proses təmənnasız olduğunu nəzərə alaraq, deməli, insan 2 dəfə qan versə, o 2 dəfə tibbi müayinədən keçəcək, ən azı, ona check-up deyək, ən pis halda, onun qanı yenə, bunları bilməməkliyindən, yəni, yalnız düşünür ki, mən qan verəcəm, bəs qan verərəm, mənə negativ bir təsiri ola bilər. Qan vermənin insan orqanizmi üçün heç bir negativ təsiri yoxdur. Əgər o insan qan vermə standartlarına cavab verirsə, boyu, müəllim qeyd elədiyi kimi, çəkisi, o indiyəcən heç bir virus xəstəliyi daşımayıbsa, əməliyyat keçirməyibsə, nə problem yarana bilər? Siz görün, necə gözəl missiyadır. İnsan qan verir və bir həyat həyatda qalır. Biz ömrümüzün sonuna qədər yaşaya bilərik, lakin ömrümüzün sonuna qədər bir həyatı xilas eləməyə bilərik. Bizim yaşamağımız kimsə xilaskarı olmaq deməkdir. Lakin bir donor ildə bir dəfə elə qan versə, bir həyatı xilas eləmiş olur. Siz təsəvvür edirsiniz bu missiyanı ki, bir insan kimsə yaşamasına vasitədir. Mən düşünürəm ki, dünya təcrübəsi göstərir ki, donor qan verərkən ümumiyyətcə maraqlanmır mənim qanım kimə vuruldu. Bizdə hələ də sual verirlər, mənim qanım uşağa vurulacaq, böyüyə vurulacaq, bu xəstəliyi hansı etapdadır? Bu suallar belə düşünürəm ki, qeyri-etikdir və zamanla bu da aradan qalxmalıdır. Qan verəndən sonra maraqlanmaq lazım deyil hansı yaş qrupuna bu. Ehtiyacı olan insana vurur. Çünki qan elə bir tibbi vasitədir ki, yalnız ölüm halında və həyatdan təhlükə, həyatı təhlükə olanda vurulur. Bu, sadəcə yuxudan durum, başım ağrıyır, mənə qan vurulsun deyil. Ayağım və ya qara ciyərim ağrıyır, mənə qan. Bu, yalnız o halda vurulur ki, insanın həyat təhlükəsi var. Və bu məsuliyyəti hiss eləmsə, bəli, amma bəli, maariflənmədə yaşayırıq. Hansısa bir həkimin negativ addımı bütün səhiyyənin adına yazırlar. Məsələn, qan bankında qan preparatları təmənnasız verilir, lakin hansısa bir özəl klinikadan, hansısa bir xəstə zamanında pulla qan alıbsa, bunu həmin sistemin adına yazır. Və yaxud hansısa xəstəxanada ona negativ davranıblarsa, təmənnalı bir addım atılıbsa, bu da onun adına. Bu insanlarda sanki bir fobiya yaradır. Bir mənim qanımın sonrakı aqibəti necə olacaq? Avadanlıq ilk tək istifadəli idi yoxsa yox? Bəli, əlbəttə tək istifadəli idi. Biz həmişə bunu deyirik ki, o tibbi vasitələr qan donorun gözü önündə açılır, o paketdən açılır və istifadə olunur. Onun mümkün deyil ki, 2 dəfə istifadə. Bu mümkünsüz bir şeydir. Bu tip halları bilməməsi suallar yaradır. Fatih bəy, bugün biz bu sahədə maarifləndirməni müəyyən qədər çap mətbuatından oxuyuruq, onlayn mediyadan oxuyuruq və televiziyalarda kiçik verilişlər vasitəsilə aparılır. Bunlar kifayətdir mi? Yoxsa orta məktəblərdə bu tədris olunmalıdır, ali məktəblərdə bu donorluğuna bağlı müəyyən belə deyək də, məlumatlıq həyata keçirilməlidir? Çox gözəl və ən həssas bir məqama toxundunuz. Burada kütləvi informasiya vasitələrinin rolu çox böyükdür. Mən düşünürəm ki, mütəmadi efir kanallarında lazımsız qidalarla bağlı yüzlərlə, hansı əşyalarla bağlı reklam çarxları gedir, lakin sosial çarxlara sanki məhdudiyyətlər qoyulur. Sosial çarxların yayımlanması, bugünləri baxaq, hansı kanalda sürətli sosial çarxlar olmur. Olanda da məhdudiyyət, yəni bizim təkliflərimizə həmişə məhdudiyyətlə qarşılanıb deyə, bu aradan qaldırılmalı və sosial çarxlar gündəmə gəlməlidir. İkinci məsələ, təhsil ocaqlarında təhsil işçiləri tərəfindən maarifləndirilməz. Siz düşünün ki, 10-cu, 11-ci sinifdə oxuyan gənc şagird 18 yaşından sonra potensial donordur. Olmaz ki, məktəb dövründə artıq o donorluğun, qan xəstəliklərinin əhəmiyyətini anlasın
və səbirsizliklə 18 yaşının bitməsini gözləsin. Necə ki 18 bitən kimi hərbi xidmətə gedir, 18 yaşı bitən kimi həvəslə, sevgi ilə bəlkə də ilk atdığı addım qan donoru olmaq, çünki həyat xilas edən qəhrəman ola bilər o. Çox gözəl və həssas bir məqamdır ki, təhsil ocaqlarından bu proses məktəblərdən başlamalıdır. Yer gəlmişkən, televiziyalar özləri biznes qurumlardır və bunlarda bəli, maraq yoxdur ki, bu sosial çarxları hazırlasın. Qeyri-hökumət təşkilatları, vətəndaş cəmiyyətinin institutları belə çarxlar hazırlayıb, bunun yayımında problemi var, yoxsa ümumiyyətlə çarxlar yoxdur? Mənim şahidim olduğu məqamlarda öz rəhbərlik etdiyim QHT-nin təkliflərinə məhdudiyyətlər yanaşıb. Düşünün ki, bir kanalda hansı saatlarda getməsi gündəm olub, müzakirə obyekti olub. Gün ərzində elə bir vaxtı çarxı veriblər ki, insanların zaten başı qarışdığı bir saat dövrüdür. Həmin dövrdə inanmıram ki, hansısa bir ciddi insan oturur efirə baxa. Bu axşam saatlarında insanların rahat olduğu bir vaxtda verilməsi önəmlidir. Bizim QHT bu məhdudiyyətlə yaşayıb, çarxlarımız, yetərli qədər çarxlarımız var, lakin televiziya kanallarında yayımlanmır. Yalnız və yalnız hansısa tədbirlərdə yayımlanır. Bu gediş maarifləndirməni sürətləndirməyəcək. O tempi aşağı salacaq. Mən dəstək gözləyirəm. Bəlkə də bu proqramdan sonra hansısa bir televiziya kanalının rəhbərliyi bizi izləyirsə, təklifin gözləyirəm ki, onlarla birgə peşəkar bir çarx çəkilsin və efirə. Çünki nəticə etmə övladlarımızın həyatından söhbət gedir və burada heç bir reklam güdməsi yoxdur, heç bir biznes yayımı yoxdur. Bu, insan həyatının müzakirəsidir. Sanki hamı gözləyir ki, hansısa bəlaya düşər olsun, ondan sonra bunun haqqında təlim salsınlar. Bunu gözləmək lazımdır, bu gələcək nəsilləri düşünmək lazımdır. Bu, çox düzgün qabardılmış məsələdir. Çünki söhbət genofondun sağlamlığından gedir. Söhbət uşaqdan gedirsə, bu bizim gələcək nəsildir. Və bu genofondumuzun davamçılarıdır. Səbət bizim ümumiyyətlə varlığımızdan gedir. Çünki qan xəstəlikləri artırsa, insanlar nigaha girməmişdən qabaq bu müayinələrdən keçmirlərsə, övladlar xəstə doğulursa, təbii ki, bu haradasa cəmiyyətə negativ olan və haradasa qüsurun artmasına gətirib çıxaracaq bir məqamdır və bunun qarşısı alınmalıdır. Heç kəs sığortalanmıyor bu hadisələrdən. Bu xəstəliklərdən heç kəs sığortalanmıyor. Layihə çərçivəsində qeyd etdiyiniz kimi həm də bu xəstəliyin daşıyıcıları ilə görüşləriniz olub, onlarla ünsiyyətdə olmuşsunuz, fərdi söhbətlər aparılıb. Əsas qabardılan problemlər hansılar idi? İnsanlar hansı sahədə əziyyət çəkir? İnsanları narahat edən məsələlər deyəndə, bayaq dediyi, bəzi xırda negativ hadisələr var ki, hələ də onlar rastlaşırlar. Məsəl üçün, düzgün ünvana, xəstə bir insanın düzgün ünvana müraciət etməməsi nəticəsində, düzgün diaqnoz qoyulmaması nəticəsində onlar bu xəstəliklər daha da ağırlaşır, ağır fəsadlara səbəb olur. Ona görə də, bayaq dediyimiz kimi, bizim bu maarifləndirmənin rolu çox böyükdür və bunun sayəsində onlar müəyyən, bütün bölgələrdə, xəstəxanaların hamısında hematoloji kabinetlər açılıb. Və həmin xəstə insan birbaşa ora müraciət edib, öz xəstəliyi barədə qan analizi verib, xəstəliyi barədə məlumat ala bilər. Yəni ki, bu şərait qurulub. Düzdür, bəzi yerlərdə xırda problemlər var, qan köçülmə barəsində və yaxud tip personalının, həkimin hansısa düzgün diaqnoz qoymaması nəticəsində hələ də negativ hallar var. Amma yenə də Mərkəzi Qan Bankı tərəfindən və Hematoloji İnstitutu tərəfindən həmin tip personalı daim təkmilləşdirmə kurslarına göndərilir və onlar öz biliklərini artırırlar. Fuad bəy, bu sahədə problemlərin həlli üçün nələr təklif edirsiniz, hansı təklifləriniz var? İstənilən mövzuda, cəmiyyəti narahat edən istənilən mövzuda vətəndaş cəmiyyətinin o problemin həllinə cəlb olması çox önəmlidir. Biz bilirik ki, dövlət qurumları lazım olan işləri görür, lakin vətəndaş cəmiyyəti hansısa bir görülməyən, yaddan çıxan, boşluq olan tərəfləri qabardan bir məsələlərə toxunur. Mən düşünürəm ki, vətəndaş cəmiyyətinə bu mövzuları qabartmaq üçün, gündəmə gətirmək üçün, hansısa problemin həlli üçün şərait yaradılmalıdır, dəstək olunmalıdır. Biz bir çox hallarda rastlaşırıq ki, lazım elə bir QHT-lərə, elə bir dəstək olunur ki, o mövzu bir o qədər önəmli deyil cəmiyyət üçün. Lakin bu mövzunu qabardan QHT-lər var, vətəndaş cəmiyyətinin təmsilçiləri var ki, onların fəaliyyətinə daim diqqət və qayğı olmalıdır. Mən lazım olan qurumlardan, vətəndaş cəmiyyətinə bu mövzuda məsələ maarifləndirmək işi və problemlərin qabardılması üçün lazımi maddi və mənəvi dəstəyin göstərilməsini xahiş edirəm. Çox həssas bir məqamdır. Təşəkkür edirəm. Çox sağ olun, qatıldığınız üçün verilişimizə.
Qeyd etmək istərdim ki, bugünkü verilişimizin qonaqları Leykozlu Uşaqlara Dəstək İctimai Birliyinin sədr müavini Emin Nəbili və Qan Donorları Assosiasiyasının sədri Fuad Əskərov idi. Siz hüquq işığında verilişinin növbəti sayına baxdınız. Verilişimizin bu sayı Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə Leykozlu Uşaqlara Dəstək İctimai Birliyi tərəfindən icra olunan qan xəstəliklərinin qarşısının alınması üçün ictimai maarifləndirmə layihəsi çərçivəsində hazırlanıb. Sağ olun, növbəti verilişlərdə görüşənədək.